Herkese salam, kanalıma hoş gelmişsiniz. Yeniden sizinle burada olabilmek çok hoştu. Ümid edirim ki size de hoş olmuş olar. Ve videomu inşallah beğenip sona kadar izleyersiniz. İşe gidene kadar çok vaxtım olur, çünkü çok tez uyanıram. Normalde Ertunç da tez uyanır. Bugün neyse biraz yerin içinde uyanabiliyona fırlanır. Mən bəzi işlerimi həll edib, səhər yeməyini hazırlayıram. Sonra onları oyadıram ve yeməyimizi yiyib, hazırlaşıb çıxırıq evden. Adətən onlar məndən qabaq çıxırlar. Mən isə onlardan haradasa bir yarım saat sonra çıxıram ve işe gəzə-gəzə gedirəm. Ve Nalsan bir mat mağazasından bir iki şey almışam dünən, indi onları da sizinle bölüşeceğim. Nalsan bir mat mağazasından belə bir iki maraqlı şey almışam, onları istəyirəm göstereyim sizə. Çox-çox uzun zamandır ki, mən Nalsan bir mat mağazasına girmirəm. Belki bir ildən çoxdur, əvvəllər tez-tez gedərdim, rastıma çıxanda da girirdim. İndi o qədər də fikir vermirəm, yanından ötüb geçirəm. Çünki müəyyən qədər özümə səhədlər qoymağa başlamışam ki, lazım olmayan şeyləri almayım. Amma bu mağazaya maraq üçün girdim. Yeni açılmışdı, bizim evə yaxın açılıb və çox da belə fərqli bir şeylər görmədim, amma mənə maraqlı olan bir iki şey aldım. Zaten çox da baha da deyil. Məsələn, bu sunum qablarını 30 qəpiyə aldım. Çox qəşəngdir məncə. Bunu termon qabağına qoyub gündəlik istifadə olunan bir seriyaları falan, lap qızıl aksesuarlarını, yəni gündəlik üçün istifadə olunan hər bir şeyə qoymaq olar. Bir də belə yastıdır, ona görə krem falan da qoymaq olar içərisinə. Və yaxud da elə sunumluq olaraq istifadə eləmək olar. İki dənə belə almışam. Süfrədə çox qəşəng görsənər. Belə qəşəng plasmas materialıdır. Yəni keyfiyyətsiz görünmür. Çox qəşəng bəncə. Belə, yəni daimi istifadə olunan bir şey deyil. Onsuz da bir müddət istifadə eləmək üçün çox yaxşıdır. Dəyişiklik olur ən azından. Belə su çəkən bir dəsmal almışam. Boz rəngi də mənə lazım idi, çünki mətbəxtə bilirsiniz, bizdə daha çox boz, qara, belə tonlardır. Bunlar çox qəşəng su çəkir, bilənlər bilir. Bir dənəsini belə götürdüm, o birisilər çox belə şit rəngləri idi. Yəni bu hissəsi yaşıl, bu hissəsi nə bilim, rozlu, göy falan. Ona görə istəmədim, elə bu bozu götürdüm. 1 manat idi bu, səhv eləmirəmsə. Sonra belə bir qab götürdüm, çox xoşuma gəldi. Bunun kaş başqa naxışları olanı da olardı. Çünki belə qabları sevirəm. Baxın, deməli, nə dördküncüdür bu, nə yumrudur, düz bucaqlı kimidir. Kofi içəndə mənə çox lazım olur belə qablar. Çünki nəvbəkisi olmayan fincanların yanına nəsə lokum balan qoyanda, özümə və yaxud pilka şokoladımı qoyanda nəsə lazım olur. Bu çox belə rahatdır. Naxışı əslində xoşuma gəldi, amma kəş başqa cürələrdə olardı. Bəlkə onları da yenə alardım. Amma belə içərisində də nəsə qoyub süfrəyə də sunumluq kimi istifadə eləmək olar. 1 manat idi bu da. Sonra belə bir fırça aldım. Mağazaya iş yoldaşımla getmişdi. Onun tövsiyəsi ilə aldım bunu. Dediyinə görə çox yaxşıdır, çox işə yarayan bir şeydir. Nə üçün? Qaz sobasının elə bir hissələri var ki, rahat şəkildə təmizləyə bilmirik. Bu fırçalar orada çox işə yarayır. Deməli, və bunun üçü də eyni deyil. Məsələn, bu arxadakı biraz sərtdir, sarı. Qırmızı ortadakı, haradasa orta, bu qabaqdakı da yumuşaqdır, satıcının dediyinə görə. Hələ ki açmamışam, istifadə eləməmişim. Belə formaları, görünüşü falan da çox cool görsənir. Düşünürüm ki, mətbəxtdə çox işə yarayacaq. Və belə bir dənə özümə fincan aldım, çox qəşəngdir, kofi fincanı olaraq və 80 qəpik idi, təsəvvür edirsiniz. Düzdür, kəş nəvbəkisi də olardı. Kofi fincanlarını adətən nəvbəki ilə sevirəm. Çünki dediyim kimi yanına nəsə qoyuram, kofini elə belə içmirəm deyə lazım olur mənə. Hətta düşünürəm ki, bu elə burada çox qəşək görünəcək. Yanına da nəsə məsələn qoymaq üçün. Belə, yəni təbii ki, tək bunun üçün almamışam. Başqa fincanlarımı da istifadə edəcəm. Amma bunun orada çox uyumlu oldu məncə. Bir də son olaraq gecəsi bu nədir? Bir olqun üstünə asmaq üçün də belə bir şeydir əslində. Amma bu kişi, deyim, nə deyim, bunun Legosu var idi Ertunçda. Yəni tək adamın özü yox, yanında maşın, ev falan var idi.
Nəsə həmin və həm bu kişidən 3-4 dənə idi. Çox sevirdi ardınca onları, əlində bağçaya aparırdı, gətirirdi. Oleqoları çox sevirdi. BBC-ə gedəndə harasa qoydu, sonra tapa bilmədi. Ona görə bunu gördüm. Belə qəribə rezin materialdadır. Baxın, belə təxmini bildiniz məncə necə, hansı ki bu rezin necədirsə. O da elə materialda bir şeydir, yumuşaqdır çox. Düşündüm ki, ərtınca düzdür. Bax, sırazım verməyəcəm mən, çünki nə aldımsa onu vermirəm. Nəsə bir xoş bir əməli olanda və yaxud baxçadan tərif eşitəndə və yaxud nəsə, yəni mükafatlandıranda onu belə bir xırda şeylər verirəm. Çıxarıb bunu sürpriz eləyəcəm ona. Yəni, məbləğ elə bir böyük bir şey deyil, amma çox sevinəcək. Buna bilirəm ki, çox da sevəcək. Bir manat idi bu da. Yəni, heç o açarın üstünü asmağa falan yox, elə özü xoşdur əlində. Bilirəm ki, bunu belə gəzdirəcək. İşə gedən bu yolu çox sevirəm. Sanki şəhərin ortasında kənd həyatı kimi hiss edirəm özümü buradan keçəndə. Hətta Instagramda da bölüşəndə yazanlar oldu ki, nə yaxşı bizlə buraları bölüşdüz, çəkdiz. Uşaqlığım orada keçib, xatirələrim canlandı falan. Yəni, sən demə tək mən deyilmişəm buradan keçərkən, özünü belə hiss eləyən. Doğrudan da çoxu deyir ki, buralar şəhərin içində kənd kimi bir yerdir. Çünki yolun kənarında da həmişə burada bu hissələrdə toyuqlar olur. İndi səhərdir, yəqin yoxdur. Adətən işdən qaydanda olurdu, xüsusilə də yaz vaxtı. Səhərlər dəsində görürəm rədən. Mən indi nəsə hava sərindir biraz, bəlkə də ona görə. Hələ ki, isti yerlərindən durmayıblar. Doğrudan çox belə müsbət enerji alıram işə gedərkən, buradan keçəndə. Baxın. Səhərlər işə gələndə enerjim çox yerində olur, maşallah olsun. Ümumiyyətlə, nə baş verir versin, yəni səhər çalışam ki, günə pozitiv başlayım ki, günüm o şəkildə davam eləsin. Təbii ki, robot deyilik, hər kəsin həyatında nəsə baş verir. Günün ortasından sonra kefim bəzən pozula da bilər. Amma tərəfdarıyam ki, günə başlayanda ən azından çox yaxşı əhval-ruhiyyə ilə başlayaq. Keçən dəfə də qeyd etdiyim kimi işdə çox çəkiliş eləyə bilmirəm. Evdəyim və vlogumu burdan davam eləyirəm. Yoldaşım bildirdi ki, evə gedəndə heç nə hazırlama, ürəyim kutab istəyir. Burada belə qarışıq ətli, holland pendirli falan kutab var. Mən də pomidorla qarışıq belə acıqalı bir şey elədim ki, onun yanında yiyək. Amma şirniyyat hazırlayacağım. Belə kakaosu rafaellolar eləmək istəyirəm, ev üsulu. Dedim, mən aslında yemək pişirməmişəmsə bir şeylər eləyim. Olmaz, mən oturum istirahat edeyim. Mütləq nəsə eləməliyəm, bilmirəm. Evdə olanda səbrim çatmır, nəsə eləməyə çalışıram. Bu rafaellola çox asan başa gəlir, həm də dadlı olur. Bolluca kakos və skşonka qarışdır, bənizdə forma verirsiniz, arasına fındıq qoyursunuz. Qabı almışdım. 2 dənəsi 1 manat idi. Və bunun balacaları da var. Belə qəribə bir forması var, görürsünüz də, yəqin belə şişə kimidir. Amma yəni, plastmasdır. Bunu həmişə içərisinə pirog falan, kek düz formada olanda qoyuram. Harasa aparmaq üçün belə qapaqlıdır, səliqəli, dördküncdür də, yəni yumru deyil. Ümumiyyətlə, saxlama qablarında dördkünc olanları çox bəyənirəm. Bir də soyuducuya da bunun içərisinə rahatlıqla nəsə qoya bilirik. Rafaello eləyəndə həmişə bu qabı yadıma düşür, bunun içərisinə qoyuram. Çox qəşəng, rahat bir şəkildə düzürəm bunun içərisinə və qoyuram soyuducuya ki, başqa qoxuları üzərinə çəkməsin. Ümumiyyətlə, Rafaello bir dəfə soyuducuya açıq şəkildə qoymuşdum. Dəhşətli bir şəkildə qoxunu çəkir özünə. Yəni, soyuducuda hər hansı bir qoxu belə gəlməsə, sanki qəribə bir qoxu çəkir özünə. Ona görə bunun içərisinə indi qoyacağım. Hamısını bunun içərisinə qoyacağım. Belə qoyaq. Deməli, burada belə kakos qoymuşam batırmağa. İndi bunu qarışdıracam və burada da fındıq. Əlimi batırmamış dedim, bunları hazır qoyum. Fındığı da özüm belə yarı bölmüşəm, həmişə belə eləyirəm. Çünki bütöv qoyanda arasına çox sərt olur, yəni bilmirəm. Xoşum gəlmirəm həm nəsə ilə bütöv. Əslində qovurub qoysaydım daha yaxşı olardı. Nəsə həvəs olmadı. Ona görə elə bu şəkildə eləyirəm. Başlayıram indi qollarımı çırmalayıb bunu qəşəng qarışdırmağa. Təbii ki də əlcək taxmayacağam və mənim dırnağım da yoxdur, dırnaq saxlamıram mən.
Və özümüz üçün elədiyimə görə əlcək falan taxmıram. Və yəni bizə belə də xoşdur da, nə yalan deyim. Yəni bilirəm ki, çox insanda evdə əlcəksiz işləyir mətbəxdə. Sadəcə bəzən olur ki, insanlar olur. Özü əslində əlcəksiz işlədiyi halda hamıya irad tutmağı xoşdur ki, əlcəklə işlə. Sanki dədədən, babadan biz əlcəklə işləmişik mətbəxdə. Bilmirəm, yəni mən belə absurd iradlar bildirmirəm heç kimə. Ən azından öz mətbəxində kimsə işləyirsə ona bildirmirəm. Kənardan təbii ki, nə isə hazırlanırsa, hansı bir tanıtımdırsa falan, xoş görünmür, ona qatılıram. Amma öz mətbəxində nəsə hazırlayan, 2 dənə, 3 dənə belə deyək də, az porsiyalıq bir şeylər eləyir və baxıram ki, nə qədər yorum yazıblar altına ki, əlcək təxardınız, nə bilim, neyin yərdiniz. Hamısı göstərişdir yəni. Heç onu deyən insanların özü belə mətbəxtdə, yəni inanmıram ki, təmizlik qaydalarını heç həmin əlcək taxmayan insan uyduğu qədər uysunlar. Hazırdır. Artıq deməli 3, 6, 9, 12, o da 1, 13. Bu ən axırda biraz qalmışdı qabın içərisində falan. Hamısını birləşdirib, belə bir dənə balaca alındı. Qalan fındıqları da tökdüm içərisinə. Əslində nə qədər kakao istifadə olunur, amma belə görürsünüz, az sayda alınır. Eyni tökdüyüm qədəri, yəni videonun əvvəlində gördünüz, tökdüyüm qədər qutardı. Hardası 3, 6, 7 dənə falan alınmışdı. Təzdən bir də elə eyni qədər tökdüm. Həm skşonkanı, həm kakosu bir də təzdən hazırladım ki, bu qab dolsun da heç olmasa. Belə. Qəşəng olacaq dadı, biraz özünü tutmalıdır soyuducuda. Həm sərin-sərin olanda daha da tutu olur, həm də yaxşı tutur özünü. İndi məsələn götürüb yesək, biraz dağılar. Belə üstünə də çubuqlar qoyacağım ya da balaca keks kağızları ki var, onun içərisinə qoyaram yəqin ki, rahat olsun götürüb yemək. Hə, elə onlara qoyaram mən. Belə, qəşəngdir. Deməli, xanımlar, istəyirəm sizlə bir məhsul bölüşüm, hansı ki bəyənərə istifadə edirəm. Ümumiyyətlə, hansı məhsulu əgər effektini görmüşəmsə və yaxud istifadə edirəm, bəyənmişəmsə, çalışıram ki, onlar sizlə bölüşüm. Yəni, nəinki belə ətir, hətta kosmetik vasitələrdə mən ara sıra sizinlə bölüşürəm, bilirsiniz ki. Demək, Faberlic-in deməzdim ki, çox ətrini istifadə eləmişəm. Bir-iki dəfə istifadə eləmişəm, hədiyə ediblər falan. Bəyənmədiyim olub içlərində. Yəni, sonra heç almamış o ətri, bəzən hansı ətri hədiyə eləyəndə o qədər bəyənirik ki, özümüz tapıb onu alırıq da, düzdür. Faberlic-də belə bir şey olmayıb məndə. Renata ətrini də yenə özüm almışdım və çox bəyənmişdim. Bir tək, yəni ən bəyəndiyim Renata olandı və bu Aromania növünü mənə jasmin olanını, jasmin ya violet idi səhvləmizə, bənövşəyi rəngdə. Hədiyə eləmişdilər, istifadə elədim və bəyəndim, gündəlik üçün çox uyğundur. Deməzdim ki, qalıcılığı yüksək səviyyədədir, amma gündəlik istifadəsi üçün çox yüngül və qalıcılığı normal səviyyədə olan bir ətirlərdir. Qiymətlər də uyğun olur, 8-9 manatdır. Şirindir və daha samballıdır bunun qoxusu. Məsələn, sırf gündəliyə yox, özəl günlərdə də istifadə edə bilərsiniz. Belə, istədim bunu sizinlə bölüşüm. Qutusu da belədir və baxmayaq ki, qiyməti uyğundur. Millisi də yaxşıdır, belə 30 millidir. Ekran görüntüsü alın, yəni alıb sınamağa dəyər və bilirəm ki, 100% bəyənəcəksiniz. Çünki mən məsləhət görmüşəmsə, bəyənib.